Güclü külək və dolu Balakənddə bir sıra fəsaddlar törədi. Bu gün səhər saatlarından ölkənin şimal-qərb bölgəsində keçən qeyri-sabit hava şəraiti Balakən rayonunda da bir sıra fəsaddlar törədib. Rayon Katex kənd inzibati ərazisinin kombinat yaşayış məsələsinə yağan güclü dolu və güclü külək səbəbindən bir çox fərdi yaşayış evlərinin dam örtüyü yararsız hala düşüb. Sakinlərinin həyətanı sahəsindəki meyvə ağaclarına, bostan tərəvəzinə ciddi ziyan dəyib. Güclü külək səbəbindən Balakən şəhəri Heydər Əliyev prospektində 5 Sebəbli çoxmənzili yaşayış binasının dam örtüyünün bir hissəsi dağılib. Şəhər ərazisində iki yerdə iri gövdəli ağac yıxılıb. Rayonun bəzi ərazilərinə elektrik enerjisinin verilməsində qısa müddətli fasilə yaranıb. Hazırda rayonun müvafiq təşkilat və idarə nümayəndələri hadisə yerində təmir təmizliyi işləri aparır, dəymiş ziyanı hesablanır. Hazırda rayonun müvafiq təşkilat və idarə nümayəndələri hadisə yerində təmir təmizliyi işləri aparır, dəymiş ziyan hesablanır.